Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Bugün sizlere hansı bürcün kadınları xoşbəxt olur haqda deyəcəyik. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Hoş izləmələr. Qoç bürcü qadını. Qoç bürcündə doğulan qadınlar dürüst, davakar, enerjili, sevdiklərindən bir o qədər də sərbəstliklərinə bağlı olurlar. Bu bürcün əsas mənfi tərəfi onların çox qısqanc və qürurlu olmasıdır. Qoçlar hər zaman tərəf müqabillərindən tərif eşitmək istəyir. Bununla yanaşı ailələrinə və yoldaşlarına sahiblənməyi və onları yönətməyi yaxşı bacarırlar. Bu bürcdə doğulan qadınlar agresiv, romantik və ona heyran olan kişiləri bəyənir. Buğa bürcü qadını. Onlar yoldaşının sözünü dinləyən, lakin bir o qədər də inadkar insandırlar. Buğalar yaxşı bir ev sahibəsidirlər, yoldaşlarından da belə olmağı gözləyirlər. Əziz kişilər, əgər siz buğa bürcündən olan qadınla ailə həyatı qurmaq istəyirsinizsə, xəbəriniz olsun ki, buğalar çox ailəcanlıdırlar, evdə daima dinclik yaradır, yaxşı ana və həyat yoldaşı olurlar. Qısa olaraq, onlara ideal ev qadını da deyə bilərik. Əkizlər bürcü qadını. Bu qadınlar asanlıqla dostluq qurmağı bacarır, lakin qüsur axtaran temperamentlərinə görə bu münasibətləri uzun çəkmir. Dəyişikliyi sevir və bunun müsbət təsiri olacağını düşünürlər. Gəzməyi, səyahət etməyi çox sevir. Əgər yoldaşları mədəni və savadlıdırsa, münasibətlərindən daha çox zövq alırlar. Həyatlarında çoxlu dəyişiklik etməyi sevirlər. Hərçəng bürcü qadını. Bu qadınlar sevgidə səmimi yoldaşlarına bağlıdırlar. Uşaqlarını çox sevən, münasibətlərində dürüst, mədəni, nəzakətlidirlər. Fikirləri asanlıqla dəyişmir. Uşaqlarına çox yaxşı analıq edirlər. Əqrəblərin həyatı sevgi olmadığı zaman monotonlaşır. Sevgidə fədakar və sadiq olur, öz fikirlərlə yoldaşlarına təzyiq göstərmirlər. Şir bürcü qadını. Bu qadınlar geniş ürəkli, əli açıqdırlar. Hər işə can atır, müzakirə etməyi sevirlər. Başqalarına kömək edən, açıq fikirli, açıq sözlüdürlər. Başqalarına etdikləri yaxşılığın, göstərdikləri xoş münasibətin əvəzini gözləmirlər. Sabit fikirlər, idarə etmə arzusu, çalışqanlıq onların temperamentinin əsas özəlliyidir. Şirlər sevdikləri insanı nəzarətləri altında saxlamağı sevir, ideal, ehtiraslı sevgiləri ilə diqqət çəkirlər. Qız bürcü qadını. Qızlar dürüst və təmiz ürəklidirlər. Kariyeradakı uğurları ilə seçilirlər. Çəkingən olduqları üçün çox vaxt sevgilərini qarşılarındakı şəxsə etiraf edə bilmirlər. Başqalarına kömək etmək, gəzmək, dəyişikliklər etmək onların temperamentinin əsas özəllikləridir. Onları çox ehtiraslı hesab etmək olmaz. Qızlar yalnız xoşbəxt və sakit bir ailə qurmağa çalışırlar. Tərəzi bürcü qadını. Bu bürcün qadınları gənc yaşlarında evlənməyə üstünlük verirlər. Onlar ağıllı, anlayışlı, nəzakətli və ədalətlidirlər. Seks və sevgi münasibətlərində əla tərəf müqabilidirlər. Ətirləri, özünə qulluğu sevmələri, qarşı cinsə daha diqqətli olmaları onların əsas xüsusiyyətlərdir. Əyləncənin komfortlu həyatı çox sevirlər. Çox ehtiraslıdırlar, qarşılarında da belə birini görmək istəyirlər. Əqrəb bürcü qadını. Əqrəblər öz bürclərindən olanlarla daha yaxşı yola gedirlər. Hünərli və qərarlarında möhkəmdirlər. Onları idarə etmək istəyənlərə qarşı çox aqressiv olurlar. Qarşı tərəfdən daim nəzakətli olmağı gözləyirlər. Sevgidə dinamik və enerjilidirlər. Münasibət boyunca daim onlara diqqət göstərilməsini və kompliment edilməsinə gözləyər, bunlar olmadığı təqdirdə münasibətdən bezə bilərlər. Xoşbəxtliyi yaradan və onu idarə edən insanlardır. Oxatan bürcü qadını. Bu bürcdə doğulan qadınlar onlara əmr, göstəriş verən kişiləri sevmirlər. Bir yerdə durmağı xoşlamır, daima hərəkətli həyat tərzi sürməyə çalışırlar. Qarşı cinslə yaxın dost münasibəti qurmağı bacarırlar. İstənilən situasiyaya asan adaptasiya olmağı bacarır, daim qarşı tərəfin fikrinə hörmətlə yanaşırlar. Oğlaq bürcü qadını. Oğlaq bürcü qadını inadkar və sözündən dönməzdir. Qarşılarına çıxan çətinliklərə baxmayaraq sonuna qədər onlarla mübarizə aparmağa çalışırlar. Nüfuzlu insan olmaq, söhrət və var dövlət sahibi olmaq onların əsas arzusudur. Bu bürcdə doğulanlar çox böyük dost çevrəsini sevmirlər, amma onları duyğusal da hesab etmək olmaz.
münasibətlərində liderlik etməyə çox da səy göstərməzlər. Dolça bürcü qadını. Bu bürcün qadınları ənənələrlə yaşamağı sevmirlər. Əgər yoldaşları onlara uyğun deyilsə, bir dəfəlik ondan əl çəkməz, əvvəlcə dəyişdirməyə çalışarlar. Bu qadınlar ünsiyyəti, yeni insanlarla tanışlığı sevirlər. Onlar qohumlar arasında da isti münasibət olmasının tərəfdarıdırlar. Bu qadın sevgiyə və romantizmə çox da fikir verməz. O sadəcə ailəsində xoşbəxtlik, sakitlik olmasının tərəfdarıdır. Balıq bürcü qadını. Bu bürcdən olan qadın tərəf müqabilini seçərkən onda gözəllikdən daha çox ağıl, məntiq axtarır. Bununla yanaşı onlar qısqanc və yoldaşına çox bağlı olurlar. Nisbətən dəyişkən xarakterlidirlər. Daim balıqların ətrafında böyük bir dost çevrəsi vardır, çünki insanlarla ünsiyyət qurmağı yaxşı bacarırlar. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.